vaxta yola çıxan at ilxısı qəzası. Videoya baxmamışdan öncə kanala abunə ol və videoları bəyənin. Günün Şimal-Qərb Bürosunun məlumatına görə axşam saatlarında Qax rayonunun İllisu kənd sakini 1960-cı il təvəllüdlü Müridov Şakir Müzəffər oğlu idarə etdiyi VAZ 2107 markalı minik avtomobili ilə Qax şəhərinin İllisu kəndi istiqamətində hərəkətdə olarkən qarşısına at ilxısı çıxıb. Sürücü Şakir Müridov atları vurmamaq üçün avtomobili qaçırsa da idarə etmədən çıxan maşın yol kənarındakı beton maneyə çırpılıb. Hadisə nəticəsində ağır bədən xəsarətləri alan sürücü Qax rayon mərkəzi xəstəxanasına yerləşdirilib vəziyyətinin orta ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.